Qarabağda müvəqqəti məskunlaşmış rusiyalı sühbəyanlar mandatlarına zidd daha bir addım ataraq 14 xarici ölkə vətəndaşının Azərbaycan ərazisinə keçidini təmin edib. Qafqaz İnfo xarici ölkə vətəndaşlarının Qarabağ ərazisinə qanunsuz gəlişi ilə bağlı yeni məlumatlar əldə edib. Əldə edilən məlumata görə, Qarabağ ərazisinə buraxılan 14 nəfər İran İslam Respublikasının vətəndaşlarıdır. Onlar Noyabrın 24-ü günorta saat 13:14-də eyni avtomobildə sülh məramallarının postunu keçərək Xankəndiyə gəliblər və hazırda ordadılar. İranlılar postu keçdikləri Mercedes-Benz avtomobilin seriya nömrəsi 34GA444-dür. Qanunsuz olaraq Azərbaycan ərazisinə keçmiş İran vətəndaşlarının kimliyini də tezliklə aşığlamağa çalışacağıq. Qərb bildirir ki, 14 nəfərdən 12-si İranın eyni bölgəsindən, ölkənin cənub-qərbindəki İzəh şəhərindəndir. Qeyd edək ki, İzəhin daxil olduğu Xuzistan vilayətinin əhalisi arasında ermənilər şüxoxluq təşkil edir və burada əsas işlək dillər arasında erməni dili də var. Bəs bu 14 nəfərlik qrup Azərbaycanın Qarabağ bölgəsinə niyə gəlib və bu gizli səfərin məqsədi nədir? Məlumatlara görə, İranlılar Rusiyalı sönmə əməlmlərinin müvəqqəti nəzarəti altında olan ərazilərdə özünü çox rahat hiss edən qanunsuz terrorçu dəstələrə terror-diversiya təlimləri keçmək və konkret diversiyalar hazırlamaq üçün göndərilib. Bundan başqa, onların Qara Qabağda qalmış terrorçu dəstələrə İran istehzalı olan silah sursatdan istifadə üçün təlim keçə biləcəyi də deyilir. Bu şəxslərin İran xüsusi xidmət orqanlarının əməkdaşları olduğu şübhə doğurmur. 14 nəfərdən 12-sin İzde şəhərindən olması da təsadüf deyil. Bəzi məlumatlara görə bu şəhərdən İran xüsusi xidmət orqanlarının terror-diversiya üzrə ixtisaslaşan məxfi bazası yerləşir. Görünür 44 günlük müharibənin nəticələrini hələ də qəbul edə bilməyən və regionda nüfuzunu itirməkdə davam edən Tehran rejimi hazırda Rusiyası mühəndislərinin müvəqqəti nəzarətində olan ərazini terror məkanına çevirmək planı üzərində işləyir. Yəqin ki, rəsmi Bakı bu məsələyə sərt reaksiya Yəqin ki, Rəsmi Bakının bu məsələyə siyasi reaksiyası özünü çox gözlətməyəcək. İran tərəfi ən qısa zamanda məsələyə aydınlıq gətirməlidir. Onlar gizli yolla Azərbaycan ərazisinə nə məqsədlə gəliblər? Onları kim göndərib və missiyaları nədən ibarətdir? Rusiya sülh məramələri isə bir daha göstərdilər ki, müvəqqəti nəzarət etdiyi əraziyə əslində ümiyyətlə nəzarət etmirlər öz işini hər gün Azərbaycan toponimlərini təhrif edərək mənasız və boş açıqlamalar yaymaqla bitmiş hesab edən sühnərlərlərdən ən sərt şəkildə izlaha tələb etməyin vaxtı çoxdan çatdı.